zəhmət olmasın. Bilməyəcəyik. Lap yaxşı, keçin, xahiş edirəm, keçin bura. Keçin, zəhmət olmasın, keçin. Keçin, xanım. Xanım, zəhmət olmasın, keçin. Keçin, xanım. Keçin, keçin. Zəhmət olmasa kənara çək. Hanım, zəhmət olmasa kənarlaşan görürsün. Zəhmət olmasa kənarlaşan. Zəhmət olmasa xanım. Zəhmət olmasa bir yana hərəkət edin xanım. Xanım, zəhmət olmasa hərəkət edin. Zəhmət olmasa xanım, hərəkət edin. Zəhmət olmasa bu yana. Bu yana. Sağ olun. Xəsarət olanlar barədə məlumatınız var? Yox, yox, hələ ki yox. Hələ ki yox. Məlumat vermirlər, bilinmir. Məlumat vermək ola bilinmir ki. Nədə, nədə öyrək. Siz hadisə yerində idiniz? Hə, çox zəhər yox mənə. TikTok'da canlı yayın gidiyor. Yanış şöbəsə bir də sistem açdı ya.
hadisə yerində idiniz? Hadisənin şahidisiniz? Xeyr, xeyr, mən indi gəlmişəm. Ha? Aranızda hadisə şahidi var? Thank you.